Salam mənim xalqım. Müraciətim yenə sizədir. Mənim keçən səfər video görüntümü də sizə söz vermişdim ki, keçmiş Nərmanov rayonunun 16-cı polis bölməsinin rəisi, hal-hazırda deputat Adil Əliyevdən danışacağım. Mən onu necə tanıyırım? Təxminən bir 10-15 il bundan qabaq həmən bu Adil 16-cı polis bölməsinin rəisi idi. Mənim qardaşım da şərlənərək oranın prokuraturasına düşmüşdü. Orada prokuror Azər Vahabzadə, Bəxtiyarın oğlu, bir də həmən bu Adilin adaşı, yəni Vahabzadənin mavini Adil mənim qardaşımın işinə baxırdı. İş elə gətirdi ki, həmən bu Adil, prokuraturada işləyən Adil mavin idi, Vahabzadənin mavini. Qardaş zəng elədi 16-cı polis bölməsinə, oradan 2 nəfər gəldi, mənim qardaşımı götürdülər, apardılar həmən bu 16-cı polis bölməsinin KPZ-si deyilən yerə çaldılar. Bu barədə hamısını mən şikayətim eləmişəm, bu barədə Bakı şəhər, demək olarsa prokurorluğu baxırdı. Baxıb orada mən şikayətimi eləmişəm. Qeyri-obyektiv, düz əməlli baxılmadı. Söhbət Adildən gedir, Adilin burada rolu nədən idi? Adilin podvalında mən Adili Karatil kimi tanıyıram. Onun həmən o bölməsində mənim qardaşımı ona görə prokuraturadan göndərdilər ora ki, bunu əhilləşdirsinlər, döysünlər, vırsınlar, yıxsınlar, o səviyyə gətirsinlər ki, mənə təsir edib, mən rüşvət verib qardaşımı oradan çıxardım. Bu barədə yenə deyirəm, hamısına şikayətim var orada. Yəni, arxivdə də durur, kim maraqlıdır, baxsınlar. Həmən o Adil də gedib baxa bilər. Mən bu axşamı dedilər, rəis yoxdur orada, Adil yoxdur. Mən gözlədim, çox gözlədim. Sonra bu gəldi, çıxdı. Gəlib çıxanda diyordu, məni onun yanına bıraxmadı, yəni növbətçi bıraxmadı. Mən çox çalışdım, sonra 10-15 dəqiqə, yarım saat, çox olmaz. Bu orada nə elədi, nə eləmədi, çıxdı, məni qoymadılar yenə ondan görüşüm, sözümü deyim. Ondan sonra bıraxdılar qardaşımı. Mənim qardaşım orada haradasa bir səhərdən axşama can qaldı. Mənim yanımda da ondan şikayət eləyən zənən, həmin o zənən şikayət eləyən mənim yanımda idi. Ona çörək də verdik, yəni dükandan alıb göndərdik KPZ-yə. O hamı da mətəl qaldı ki, bu nə üçündür? Bu prokuraturadan gətirənlər 2 nəfər idi. Birinin adı yadımdadır. Birinin adı Nüşravan idi, o vaxtı kapitan idi. Obrisin yadımda deyil, sonra eşitdim ki, o naziriyə gedib naziriyə, həmən Nüşravandan, Nüşravan özü mənə dedi ki, getdi naziriyə. Mənə şikayətim onlardan deyil, yəni ki, onlar heç güc priminat eləmədilər, bir belə bir şey eləmədilər, ancaq gətirənlər onlar olub, prosta deyirəm. Mənim qardaşım məhz orada bir nəfərlə də, KPZ-də bir nəfərlə də yatırdı. Divarda da yazmışdı öz ərəb qrafikası ilə Allah yazmışdı mənim qardaşım. Bu subutdur ki, bunu hüquqşünaslar bilir ki, məsələn, mən nə biləyəm ki, bunların KPZ-si haradadır, nə yerləşir, bu subutdur ki, mənim qardaşım orada olub. O barədə də özü izahatında o prokuraturaya yazılı surətdə verib.
Həmən bu Adil orada karatilini bölmüydü, 16-cı. O karatilini bölmədə bu rəis işləyirdi. Hər şeydən də agah idi. O tanımamış olmaz. O bilməmək olmaz ki, onun padvalındadır. Ona hamı dijurnu da, yəni növbətçi də xəbər verir ki, burada kim yatır, necə yatır. Sonra aşkara çıxdı ki, mən bu şikayətlərimi eləyərkən, aşkara çıxdı ki, mənim qardaşım orada qeydiyyat növbətçidə qeydiyyatdan keçməyib. Həm də kimsə ki, onun yanında yatan, yəni oturan, o da qeydiyyatdan deyil. Onu da nəyisə əhilləşdirmək istəyirdilər, rüşvətə oturtmaq istəyirdilər, neynəmək istəyirdilər. Sonra onun bölməsindən bir nəfər cavan uşaq idi. Heç baxsan, cır belə balaca boy, heç deməzsən ki, məsələn, bu polisdir. Beyzbol kanı keçirdik başına, qrajdanski, yəni mülki formada gəzirdi bu şəhərin içində, Nərimanov rayonu əhatəsində. Orada uşaqları, cavan, özü kimi cavan uşaqları provokasiya eləyirdi, provokasiya qururdu və tutub aparıb, yəni rüşvətini alırdı. O elə-belə eləmirdi ki. Adildən bu qədər. Mən çox danışa bilmirəm. Sonra mənim davleniyam, yəni təzyiqim zadım qalxır. Özümü pis eləyirəm, xəstəliyimə görə, yəni özümü pis eləyirəm. Qaldı bu iqtidara, birdən bu iqtidara, bu polisdir, bu mən nə bilim belə deyilir, prokuraturadır, nədir, mənə qarşı təzyiq zad göstərdilər ha birdən. O özləri də bilir. Xəzər rayonu prokurorundan tutmuş bu hamısı məni tanıyır polisinəcən. Mən heç nədən də qorxmuram, onlar özləri də bilir. Mən birdən yenə iqtidar elə bilər ki, ya mən çıxıb gedərəm xaricə, qorxaram, neynəyərəm. O elə şey ola bilməz, mən vətənimdir. Mənim bura vətənimdir. Kim ki pis adamdır, kim ki rüşvətxordur, Azərbaycanı daxildən yiyirsə, buyursun, cəhənnəm olub geçsinlər. Məndə elə şey ola bilməz. Mən burdayam. Heç bir xaricə gedən də fikrim yoxdur. Əgər mənə qarşı adicə məni hirsləndirsələr, mən ölə bilərəm. Mənim təzyiqim çox böyükdür. Həm də ki, qaraciyər xəstəsiyim. Birdən mənə nə isə olsa, bəli, razıyam. Mən də şəhid olaram, qardaşım kimi. Heç birinizdən də qorxmuram. Mənə yazılı bu 13-cü kanala gəlir. Bəziləri mənə deyirlər, təzyiq olar, belə olar, heç kim də istəyə bilməz. Nə eləsəm, mən sizə edəcəm. Ay, iqtidar. Mən qardaşım kimi şəhid olmağa razıyam. Buyurun, sağ olun. Sağ olun, mənim böyük xalqım.